Başladım çünkü hala oyuna teze başlayacağım. Kaslanmaya bakın dostlar. Geze geze kaslandım. Hemen güç gelir ama görünmür çünkü oyun hala yaxşı açılmıyor. 9 gücüm var. Şimdiden 10 güç de geldi. 19 gücüm var. Evvel mende 17 yok 47 mini bir hesap var idi dostlar. O silindi. Öz özünə bilmirəm. Nə tərsə silindi o 47 min. Amma nə tər açacağımı bilmirəm. Gəl osta hələ izləyə bilməyəcəm dostlar. Kasıram 60 gücə qədər kastım indi. Çox deyil axı. Ama olsun. 100 gücü olan yoxdur bu da. 100 güçdən sonra. Yox, hamısı 1000 güç satdı. Dostlar, əvvəl mənim 2 rebirtim var idi. Dostlar, kasıram hindi. Aha. Sen YouTube kanalını abone olun, like atın ve bildirimleri açın onun zil üçün de açın onda bildirim eləyin. Benim kanalıma da yattan çıkıp ona deyirəm. Mədim eləmiş qaban. Mənə də aynılarını eləyin dostlar. İndi baxaq. Ama mən o qalandan gözləydim dostlar. İndi dava eləməyin vaxtı gəldi. Arenaya gedəcəm dostlar. Arenaya. Anca mən buradan belə atlanaram. 130 güclə. Nasıl hayatta yaxşı da ya? Şimdi pisli. Burada. 50 güç bir eleyim. 150 güç olur. Oldu. Şimdi obisini buna keçeyim. Üçüncüsüne. Ha, kasıram. Kasıram. Ha, biraz da o davadan verir. Baxaq indi. Kasıram. Dostlar bir baxaq. Dostlar eləməyimə bir baxarsınız. Onlar bir ikinci güclərim adamlara baxalar. Nəvər bunun boyda idim. Nə var, mən əvvəl bunun boyda idim dostlar. Baxaq indi. Yavaş. İndi mən elə bir oyun oynayıram dostlar. Oyun oynayıram. Amma kas geliş. Şəndə silahdə olmasa da görmürük ki, hə. Deyəsən, hər dur. Bunu bilirəm deyəsən, nədir o? Burada idi, burada. Bir deyəm dostlar. Buna gir. Bu deyil dostlar. Ya şu idi, ya bu idi. İndi bir mənim gücümə baxın. İndi sonra yumruq gücümə baxın. Yumruq gücüm azdır çünki tezə ilə bunları elədim. Yumruq gücü burada gəlir. Yumruq gücü də çox önəmlidir dostlar. Nə səsi eləyirlər yumruq gücü. Yaxşı. Sadəcə yumruq gücü. Məsəl eləyirlər burada.
Dostlar bakın, iki test geldi. Dostlar test edeyim ben. Şimdi kasıram. Pay paçkı. Mela hiç bu oyunu. Yani bu yatırmak istemiyorum. Yatırmayacağım da bilmiyorum. Belki yatırdım dostlar. Ama 1000 aboneye kadar 1000 aboneye kadar yatırmayacağım. 1000 abonede yatıracağım dostlar. Dostlar 2 yumruktan bir durabilir miydi? Yumruk gücü ha çok alır. O da güç kimidir dostlar? Vahşi kimi vurur bizimki? Dostlar kas dostlar kasıram ben. Olsun da biraz da kasım videomu bitireceğim. Dostlar ilk videodan bu kadar kasabildim. Yaxşıdırsa ben abone olun kanala. Zil tuşunu açın ve onları eleyin. Dostlar sağ olun. Babat kalın tezden sağ olun.